Ben sizi görmeye, sizinle görüşe geldim. Ben sizi görmeye, sizinle görüşe Əziz, dəyərli tamaşaçılar, xoş gördük hər birinizi bu gözəl Xəzər axşamında. Yenə də sizinləyik, sizin görüşünüzə gəlmişik. Bəli, əlbəttə ki, ilk öncə onu söyləyim ki, mən bu mahnını əbəs yerə oxumadım. Bugün bura, məhz bu verilişimizə gələn mənim sənətkar dostumun ən çox sevdiyi nəğmədir. O yüzdən onun şəninə bu mahnını ifa elədim. Bəli, biz başladıq və istəyirəm ki, gözəl, çox peşəkar bir musiqi heyətini istəyirəm ki, görəsiniz. Artıq musiqi heyətimiz əyləşib, əlbəttə ki, hər kəsin yaxından tanıdığı çox peşəkar musiqilərimiz xoş gəlib, səfa gətirmişsiniz və əlbəttə ki,
belə deyim də, öz gözəl müşahiyyəti ilə qarmonun dillərini sehirləyən musiqi ifasında, müşahiyyətində möcüzələr yaradan, sözün əsl mənasında özünə məxsusluğu ilə sevilən yenilikçi sənətkar deyərdim. Respublikamızın xalq artisti Ənvər Sadıqov gəlib bugün Xəzər axşamlar. Xoş gəlmişsiniz Ənvər müəllim. Mən ilk öncə xüsusi təşəkkür etmək istəyirəm ki, bizim sizə olan bu sevgimizi qarşılıqsız qoymadınız. İlk öncə mən buna görə təşəkkür edirəm. Çox sağ olun. Çox sağ olun. İnanın ki, mən içimdən gələn sözlərdir. Mən sizinlə mən qürur hissi keçirdirəm ki, nə gözəl ki, məhz bugün Xəzər axşamında sizin kimi sənətkar bizim verilişimizə gəlmişsiniz, təşrif buyurmuşsunuz. Çox sağ olun, minnətdarım və xüsusilə də onu qeyd etmək istəyirəm ki, çox şadam, bundan çox məmnunam və həqiqətən özümü çox xoşbəxt sayıram ki, sizin kimi sənətkarlar bugün Xəzər axşamındasınız. Bizə yaxın əyləşin, gözəl sənətdən, əsil peşəkar sənətdən, sənətkarlıqdan söhbət gedəcək və gözəl peşəkar musiqilərimizi eşidəcəksiniz. Sizi eşidək. Çox təşəkkür edirəm, Könül xanım. Sağ olun. Salamlayırıq sizi. Ansamblımızın qaytağı olaraq həmişə xoşdur. Bəli, biz salamlayırıq sizi. Yaradıcı heyəti, bütün əməkdaşlarınızı, heç zaman yorulmayasınız. Həmişə belə gümrah, təbəssümlə qonaqları qarşılayasınız. Sənətimizdən, səhnəmizdən əksik olmayasınız. Biz də bacardığımız qədər çalışacaq ki... Çox böyük sevgi ilə dəvət etmişik. Təkrar dönə-dönə minnətdaram. Çox sağ olun. Buyurun, gözəl, o əvəz olunmaz ifanızı eşidək. Thank you.
Allahım, bu musiqilərin sehrindən çıxmaq qeyri-mümkündür. Mən necə çıxacağım bugün bu verilişdə, hələ bilmirəm bunu. Təşəkkür edirəm. Dönə-dönə, Allah sizi qorusun. Sağ olun. Ənvər müəllim, nə yaxşı ki varsınız, sizin kimi sənətkarlar. Sözün əsr mənasında belə deyim də, belə baxanda mən təsəlli tapıram, özümdə güç tapıram ki, hələ heç nə itməyib. Demək ki, hər şey hələ ki qaydasındadır. Təşəkkür edirəm. Yaxşı ki, çox sağ olun, təşəkkür edirəm. Nə yaxşı ki, bizim belə xəzinəmiz var, belə musiqi xəzinəmiz var. Yaxşı ki, bizim böyük bəstəkarlarımız olub. Allah Rauf Hacıyeva qəni-qəni rəhmət eləsin. İfa elədiyimiz Papuri Əhməd Aradadır kino filmindəndir. Əslində, böyük bir xəzinəmiz var, böyük xəzinəmiz var. Elə doğrudan da bir xəzinədən bir damla idi. Təşəkkür edirəm, çox sağ olun. Bütün inanın ki, bir vücudum titrədi. Əyləşmişdim, gördüm, yox, əyləşə bilmirəm. O qədər mənə təsir elədi, yaxşı mənada. Yenə də çox şükür edirəm ki, belə deyəcəm ki, nə yaxşı ki varsınız. Dünya durduqca da var olun. Öpürəm sizləri, var olun. Hər biriniz ayrılıqda sənətkarsınız. Çox sağ olun. Və elə həmən istərdim ki, növbəti mənim əzizim, doğmam, gözəl sənətkar dostumu dəvət edəcəm. Verilişimizin əvvəlində də o mahnını əbəs yerə oxumadığımı söylədim. Belə deyim də, çox uzağa getməyəcəm. İlk addımlarından, ilk səhniyə gələn gündən, belə deyim ki, bu sənətkar dostumun ifası hər kəsi heyrətləndirdi. Bu, %100 bax belədir, bir mənalı şəkildə. Çünki onun o yüksək səs diapazonu ilə, o peşəkar ifası, seçdiyi musiqilər, ifa etdiyi musiqilər öz avazı ilə, yenə də deyirəm, o peşəkar ifası ilə xüsusilə hamımızı heyrətləndirdi. Və əlbəttə ki, onu sevənləri bir daha riqqətə gətirdi və o sevgini bugünə kimi çox böyük məsuliyyətlə qoruyub saxlayan deyərdim. Yenə də gözəl nəğmələri ilə, o nəğmələri ilə hər kəsə sevilən, sevdirən nəğmələri ilə əzizimiz, dostumuz, Respublikamızın əməkdar artisti Abbas Bağırov gəlir. Baldan şirin sözün senin, nur saçır gülüzün senin. Ne qəşəydir gözün senin, ay mənim nazlı Zeynəbim. Baldan şirin sözün senin, nur saçır gülüzün senin. Ne qəşəydir gözün senin, ay mənim nazlı Zeynəbim. Şirin sözün senin, nur saçır gülüzün senin. Ne qəşəydir gözün senin, ay mənim nazlı Zeynəbim. Baldan şirin sözün senin, nur saçır gülüzün senin.
Zeynəbim. Mən onu fikirləşirdim ki, deyəsən, mən sizdən görüşə gəlmişəm. Sizdən çox özümü elə hiss elədim ki, mən sizin görüşünüzə gəlmişəm. Sən xoş gəlmişsən. Çox sağ ol, təşəkkür edirəm mənim əzizim. İllərdir tanıdığım, çox sevdiyim, çox səmimi münasibətdə olduğum dəyərli dostum, gözəl sənətkar, sevimli sənətkar, illərin sənətkarı Könül Kərimovam. Mən salamlayıram səni. Bütün heyəti, bizi izləyən dəyərli tamaşaçıları mən salamlayıram. Uzun müddətdir biraz fasilə vermişdik. Amma yenidən bu fasilədən sonra ilk olaraq bu gözəl verilişə gəldim. Əlbəttə ki, Xəzər ailəsinə də mən təşəkkürümü bildirirəm. Belə pozitiv, enerjili verilişlər tamaşaçılara təqdim edirlər. Təşəkkür edirəm. Və əlbəttə ki, bu gözəl verilişin aparıcısı məhz sən olduğun üçün də Sən niyə deyirəm, tamaşaçılar onu da bilsin ki, biz artıq 20 ildən çoxdur. Həm ailəvi münasibətimiz var, həm ümumiyyətlə bizim səmimiyyətimiz o qədər çox sıx, çox yaxın, çox gözəldir ki, mən ərk edib sən deyərək müraciət edirəm. Ümumiyyətlə, yaş fərqimizin olmasına baxmayaraq, Abbas, mən səndən, sizlərdən, Ənvər müəllimdən bu gözəl sözləri eşidəndə mənim üçün çox xoşdur. Çünki doğrudan, baxır o gözəl sözlər, o dəyərli sözlər kimin dilindən çıxır. İndi tərif əvvəldə oldu, iraqlarım da olacaq. Sağ ol, qəbul ol. Tərif özüm əvvələ sağ ol. Təşəkkür edirəm. Təşəkkür edirəm, var olasan. Biraz məsləhətləşdi orada, lazımdır. Biraz... Biz çox istədiyimizdəndir, sən də deyərsən, deyərlər görən nə olur, valla, çox istədiyimizdən. Az sonra deyəcəm, nə ilə bağlıdır. Yaxşı da, üstü örtülü də belə. Yox, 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 bu hamı işitsin də. Yaxşı da, buyur, əyləş, başlıqatın bir az. Yaxşı. Görürsən. Belə, mən yenə də təkrar öz təşəkkürümü bildirirəm. Gələn gözəl bu musiqi heyətinə. Respublikanın xalq artisti. Ənvər Sadıqov və onun rəhbərliyi etdiyi Qaytağı ansamblı. Qaytağı ansamblı. İnanın ki, o əvvəldə o musiqiləri, nə bilim, musiqilərin sehrinə necə düşmüşəmsə, bilmirəm, çıxa bilmişəm, hələ də oradayam, orada qalmışam o ab-havada. İlk gündən bu hər kəsə məlumdur ki, Ənvər müəllim, içimdən gələn bir sualım var sizə və bunu artıq hər kəs görür, hər kəs də şahididir ki, O qədər tələbkar yanaşırsınız hər işə, hər musiqiyə, hər addımda, hər sözünüzdə, söhbətinizdə, konsertlərdə, çıxışlarda, yəni saymaqla bitmir. Yəni bu tələbkarlıq Ənvər Sadıqova asandı, yoxsa çətindi, yoxsa bir zövq verir, necə qoymur, sualı bilmirəm ki, bu qədər, yəni içdən, bəli. İçdən gələn bir şeydir. Yəni, bu asan alınır, başa gəlir, yoxsa elə ilk günlər necə sizi tanıyırıqsa,
Verişimizin elə əvvəlində də bizim bir köməkçimiz gəlib deyir ki, pərdə arxası Könül xanım, Ənvər müəllim o qədər tərəbkar, o qədər musiqilərlə elə belə sözü, söhbəti, hətta veriş başlamayana artıq gəldi mənə çatdı. Deyirəm, hə belədir də. Bəs əsl sənətkar necə olmalıdır ki? Biz belə dərk eləmişik. Amma olur da, bəzən görürsən, bir ruh düşkünlüyü yaranır, bir nəsə. Amma bu tükənməz bir tələbkarlıqdır da. Mən belə deyim də, mən belə görmüşəm ilk gündən. Yəni, bu sizə zövq verir, yoxsa hərdən bir əziyyət vermir ki? Bir daha təşəkkür edirəm, Könül xanım. Deməli, insan elə mürəkkəb bir varlıqdır ki, hətta havanın yüngül dəyişkənliyi insanın əhvalına təsir edir. Bilirsiniz, əhval-ruhiyyə çox o qədər zərif bir hissiyatdır ki, yəni insan mürəkkəb varlıqdır. Aldığımız nəfəs belə, ondan da əhvalımız asılıdır. Eşitdiyimiz sözdən də asılıdır. Olduğumuz məkandan da asılıdır. Yəni, bütün bunlar insanın əhvalını dəyişə bilir. Və musiqi də o qədər incə bir sənətdir ki, incə bir duyumdur ki, o dəqiqə o musiqidə hiss olunur, ifadə hiss oluna bilir. Bəli, çox düz. İncəliklər, xırdalıqlar çoxdur və əlbəttə ki, maşallah olsun kollektivimiz də. Maşallah olsun, həqiqətən. Dəyərli ifaçılar, sənətkarlar, ustad sənətkarlar hətta var. Yəni, ona görə də kollektiv böyük olduğuna görə bir az da məsuliyyət artmalıdır. Düzdür, biz məsləhətləşirik, bir-birimizlə dərdləşirik, müzakirə edirik. Bizim solistimiz hamımızın əzizi. Eşq olsun. Bəli, çox xoş oldu. Əzizimiz, yəni, Abbas müəllim öz tövsiyələrini verir, öz istəyələrini izah edir. Bu, o dərəcədə, yəni, xırdalıqlar sonsuzdur, bitmir. Bəli, yəni. Əslində mən niyə bu sualı verdim? Kənardan mənə o qədər zövq verir ki, bu məsuliyyət, bu tələbkarlıq. Çox zövq alıram belə şeylərdən. O tələbkarlığın özündə bir gözəllik var. O məsuliyyətin özündə bir gözəllik tamamilə var. Tamamilə doğrudur. Könül xanım, bilirsiniz, yəni mən niyə görə söylədim ki, tələbkarlıq daha da artmalıdır kollektiv şəklində. Kollektiv olduğuna görə. Təsəvvürünüzə gətirin ki, məsələn, mən öz əhvalımdan danışdım ki, əgər əhvalım yaxşıdırsa, hər şey yaxşı olur. Daha da çalışıram ki, dinləyicilər zövq ala bilsin. Amma burada bir 10-11 nəfərin əhvalının təsiri var. Hər birinin, əgər birinin çox əhvalı pis olsa, o dəqiqə bu musiqidə görsənəcək. Ona görə də əsas odur ki, toplaşan musiqiçilərin düşüncəsi eyni istiqamətdədir. Musiqiyə sevgisi, gördükləri işə məhəbbətləri var. Odur, o məhəbbət heç vaxt tükənməməlidir. O tükəndirsə, hər şey tükəndir. Yəni, insanın ən ülvi məhəbbəti vətənə, valideynlərinədir. Amma bizim də əlavə olaraq həyatımızın yarısından daha çox hissəsini mən belə düşünürəm ki, işimiz, peşəmiz təşkil edir. Yəni, ciddi insanlardan söhbət gedir. Əlbəttə ki, vaxtında həyatda öz yerini tapmalısan və tapandan sonra da orada o qədər can yandırmalısan, o qədər ürəklə işləməlisən ki, hamı səndən razı qalmalıdır. Və əlbəttə bir yerdə hamı ürək yandırsa, burada artıq başqa zəmin. Sanki elə bil, hamınız bir həm xasiyyətsiniz deyim. Həm eyni zövqdə. O çox önəmlidir, çox gözəldir. Bizim Ələkbər qardaşımız var olun. Elə o hiss olunur və ona görə də daima uğurlarınız boldur və bol olsun inşallah. Çox yüksəkdəsiniz və sizə baxan, sizi dinləyən tamaşaçılar da ki, hər zaman o zövqü ala bilirlər. O sevgini sizdən ala bilirlər. Təsəvvürsə gətirin ki, bu məsuliyyəti qoruyub saxlamaq üçün bu necə deyərlər, dinləyicilərin, tamaşaçıların sağ olsunlar. O sevgisini, məhəbbətini qoruyub saxlamaq üçün biz nə qədər çalışmalıyıq. Eyni zamanda, yəni, eyni zamanda, məsələn, Ələkbər müəllimlə danışdınız. Bizim Respublikamızın əməkdar artisti, Azərbaycan Milli Konservatoriyasının docenti, neçə illərin pedagogudur. Maşallah olsun. Yəni, söhbətim onu istəyirdim, izah edeyim ki, yəni enerjimiz əslində bir yerə yox, bir neçə yerə bölünür. Yəni, biz də, mən də artıq orada tədrislə məşğulam. Yəni, biz orada da enerjimizi, məsələn, Elvin bizim sənətkarımız, Tale, düzdür, uşaqlar hələ biraz nisbətən gənclər, Şakir, Orxan, Xasay, nisbətən hələ. Amma, məsələn, Tale'nin nə qədər zamanı aranjimanlara, Abbas, məsələn, təhsildədir,
daha doğrusu artık tədrislə məşğuldur, yəni müəllimlik edir. Yəni bütün Bəhram özü də iş yeri var, işləyir, çalışır. Bütün bunlarla bərabər biz hələ bu yəni qaytağı dediyimiz bir çətin bir məkan var. Yəni bu məsuliyyət çox ağırdır. Siz gözəl bir əlbəttə ki zərif bir nöqtəyə toxundunuz. Ona görə mən çalışdım izah edeyim. Çox sağ olun bu izaha görə. Ölkəmizdə istedadlı musiqiçilər ümumiyyətlə çoxdur. Amma bir çox kollektivlərdən fərqli olaraq, mən bunu etiraf etmək istəyirəm. Bir çox kollektivlərdən fərqli olaraq, Qaytağı ansamblının bir məqsədi var və hər zaman qarşısında qoyduğu bir yol var ki, o yolda keyfiyyətli musiqi olmalıdır. Keyfiyyətli musiqi təbliğ olunmalıdır. Bu günləri Qaytağı ansamblının rəhbəri Ənvər Sadıqov və bütün heyət biz hamılıqca bərabər çalışırıq ki, arxada keyfiyyətli musiqi qalsın. Çünki biz addımladıqca irəli, biz arxaya dönüb baxanda, biz arxamızda yalnız gələcək nəsil üçün keyfiyyətli musiqi saxlamalıyıq. Ənvər müəllim də hər zaman bunu çalışır. Eynən də bütün bu heyət əziyyətlə, bütün ümumiyyətlə, yəni nə hazırlayırıqsa, hamısı əziyyətlə başa gəlir. Yəni, biz efirdə o mahnıları ifa edəndə kənardan normal qarşılana bilər. Yəni, mahnıdır, dinlədim, zövq aldım, amma o mahnıların ərsəyə gəlməsi nə qədər əziyyət tələb edir, nə qədər enerji gedir, stres gedir, yəni stres də var. Yəni, baxırsan, məsələn, gülə-gülə bir mahnını oxuyursan, amma mahnının ərsəyə gəlməsi, onun aranjumanı, nə bilim, onun ümumiyyətlə aranjumandan öncə düşünülməsi, bir yerdə məşq. Yəni, bu hamısı proses çox ağır bir çətin prosesdir. Amma şükürlər olsun ki, biz Qaytağı ansambl olaraq keyfiyyətli musiqinin içindəyik. Mən çox sevinirəm bu ansamblda çalışdığım üçün. Artıq 20 ildən çoxdur. Ənvər Sadıqovun solistiyəm, mən bundan fərq edirəm. Bəli, çünki belə bir sənətkarla çalışmaq və belə bir heyətlə çalışmaq mənim üçün böyük bir fəxirdir və onu da qeyd etmək istəyirəm ki, bir də görürsünüz, hansısa tədbirdə başqa bir, hamısı bizim dostlarımızdır o heç, başqa musiqiçilərlə mənim ifamı görəndə mən o Abbas olmuram. Çünki Qaytağı ansamblıyla bir yerdə bizim ifalarımız, Qaytağı ansamblından bir yerdə çıxışımız o əsr Qaytağıdır. Yəni, Qaytağıda olan Abbas Bağırovdur. Biz Qaytağı ansamblıyla bir yerdə bura gəlmişik. Müəyyən indi repertuarımızda mahnılar var ki, canlı səslənəcək. Köhnə mahnılardan da var, orada yeni yazdırdığımız mahnılardan da var. Amma indi oxuyacağım mahnı bizim gözəl sənətkarımız, Allah can sağlığı versin, böyük ürəkli bir sənətkarımız Akif İslamzadənin ifa elədiyi bir faytonçu mahnısı var. Köhnə bir mahnıdır. Tofiq Quliyevin bəstəsi. İndi böyük məmniyyətlə onu ifa etmək istərdim. Nə gözəl. Elə dünya durduqca var olun mənim əzizlərim. Çox yerinə düşər ki, gözəl bir ifa səsləsin. Sənə yollar açıldı, aç.
hastasır bu şehri, gül yuhusu dağdılar. Eyvana sonra çatır, bürünüp dola çatır. Sünatını fayton çoz, sünatını fayton çoz. Sana yollar açıldı.
çəkmə belə. Ay yaş, qabaq çəkmə belə. De görüm nə eləmişəm, gəl mənə dağ çəkmə belə. Sən de görüm nə eləmişəm. Təşəkkür edirəm, çox sağ ol bu gözəl ifaya görə. Abbas, bir sual verəcəm. Hər sənətçiyə, sənətkara nəsib olmur ki, həm onu həmkarları tərəfindən, həmkarları sevsin, həm də ki, onu sevən əlbəttə ki, tamaşaçılar tərəfindən sevilsin. Bu hər ikisi səndə maşallah olsun, yüksək səviyyədədir. Hə. Mahnının axırıncı oxuduğum mahnının ikinci bəndinə orada fikir verdin də sözlərə. Aha. Hə. Ondan sonra müzakirə. Hə. Yəni, bax, bu sevgini sən hər iki tərəfdən, bax, bu sevgini necə qoruyub saxlayırsan, onu bilmək istəyirəm. Yəni, hər kəsə nəsib olmur da, hər iki tərəfdən həm həmkarları sevir, həm tamaşaçıları sevir. Əlbəttə ki, sevgi birinci qaynaqlanır ailədən. Bəli. O ailədə sevgi varsa, ay, çox mənim sevgim onunla yaşanır. Yəni, ailə ilk növbədə. Birincidir mənim üçün və mənim ikinci aləm əlbəttə ki, qaytağıdır. Mən burada da o sevgini görürəm. Burada da o istəyi görürəm. Və eynən də mən o sevgini mən hiss edə-edə və görə-görə tamaşaçılarımdan alıram. Dinləyicilərimdən alıram. Sevgidən demək ki, razısan. Bəli, çox razıyam. Çünki mən özümü çox xoşbəxt hiss edirəm. Mən özümü sevginin içində hiss edirəm. Yəni, bu sevgi də məni yaşadır və məni yaşada-yaşada belə öz üzərimdə çalışmağa vadir edir, daha da məni enerjili edir, daha da bütün oxuduğum mahnılara, bəli, düzdür, məsuliyyətlə yanaşmağa hər dəfə məni vadir edir və mən buna çox sevinirəm. Mən ümumiyyətlə bizi dinləyən tamaşaçılara mən təşəkkürümü bildirirəm bu enerjini bizə ötürdüyünüz üçün. Var olun, çox sağ olun. Biz də hər zaman çalışırıq, keyfiyyətli, gözəl musiqilər təqdim edək siz dəyərli tamaşaçılara, dinləyicilərə. Əlbəttə ki, mən həmişə hər kəsə arzu etmişəm ki, o saf, təmiz, halal tamaşaçı sevgisi arzu edirəm bütün həmkarlarıma, o başda Abbas olmaqla. Əlbəttə ki, artıq demək olar ki, bu sevgini sən qazanmışsan və bu sevgi daim olsun. Mənim əzizlərim, mən bunu arzu edirəm Abbas sənə. Doğrudan o sevgi gözəldir. Heç zaman bu tamaşaçı sevgisi heç zaman tükənməsin və bu sevgini Tanrı sənə çox görməsin. Təşəkkür edirəm, çox sağ olun. Öpürəm səni və yenə də söz musiqinindir, səhnə sənindir, yenə də səndən gözəl bir ifa almaq. Шалом, обетованная земля, шалом, мои еврейские друзья. Ну как дела, ребята, манишма, беседы Всевышнему хвала. Не виделись мы много дней и недель, по жизни закружила карусель. И вот опять в объятиях твоих я Эрец Исраэль. Тель-Авив, Аш-Дот-Хадера, Хайфа, Тверия, Ашкелон, Нетания, шалом алейхам, хавер якар шили, шалом алейхам. Ведь с вами, братья, мы шалом алейхам, друзья мои, шхадаш, по вам соскучился братишка наш. Шалом. Шалом алейхем, ведь с вами братья мы, шалом алейхем.
Peysah nastale bulamazsa Anna Navruz bayram şeker bura Мы знаем наше братство на века Храни вас Бог, друзья Мы вспомним наши юные года Как пели под гитару до утра Осталось в сердце хава на гилада Да будет так, друзья Тель-Авив ждет Хадера, Хайфа, Тверия Ашкелон, Нетания, шалом алейхам, хавер якар шили, шалом алейхам, ведь с вами, братья, мы, шалом алейхам, друзья мои, шкадаш, по вам соскучился братишка ваш. Шалом алейхам, хавер якар шили, шалом алейхам, ведь с вами, братья, мы, шалом алейхам. Соскучился братишка ваш. Эвен шалом алейхем, Эвен шалом алейхем, Эвен шалом, шалом, шалом алейхем. Симон Тов, Мазал Тов, Мазал Тов, Симон Тов, Симон Тов, Мазал Тов, Мазал Тов, Симон Тов, Симон Тов, Мазал Тов. Bravo, eşk olsun. Dostları salamlayaq mı? Elbette ki, bütün İsrail'e, Yahudi dostlarımıza salamlar olsun. Salamlar olsun. Azərbaycanda yaşayan, bütün dünyada yaşayan, mənim də çox yaxın dostlarım var. Onlara da salam olsun. Bütün və bu gözəl nəğməni bəstəkarı, çox dəyərli bəstəkar, çox sevdiyim bir insan. Elçin İmanova aiddir. Sözləri və musiqisi. Yeri gəlmişkən salamlayıram mən Elçin İmanova və bu yaxında Elçin müəllimdən bir neçə mahnılar, silsilə mahnılar Elçin İmanovla biz çalışmışıq. Bu yaxında inşallah albomunu da təqdim edəcəm. Aynə gözəl. Alqışlayaq ürəkdən. Uğurlar arzu edirik. Həqiqətən də çox gözəl nəğmə idi. Maşallah olsun. İfadədə söz yoxdur. Elə ləzzət elədi həqiqətən də. Və yenə də deyirəm ki, nə qədər ki əlimizə düşmüsən, istifadə eləyək yaxşı mənada. Yenə də mənim əzlərim söz musiqinindir. Kusura baxmayın, sizə bu əziyyət verilmiş olacaq. Gəlin indi Qaytaq Ansamblının ifasında bir solo dinləyək. Bəh. Çünki Qaytaq Ansamblının ifasında yetərincə çox sololar var. Hazırladığı xüsusi sololar. Thank you.
bəs yerə deməyiblər ki, musiqi ruhun qidasıdır. Doğrudan da həqiqətən qidalandıq, bir məlhəm oldu. Dəyərli sənətkarımız Ənvər Sadıqov, var olun. Çox sağ olun. Bizim ustad sənətkarımız, böyük xanəndəmiz. Xan Şunskinin repertuarındandır. Bəli. Çox gözəl bir kompozisi oldu. Biraz da xalq mahnılarımızdan biraz dinləyək. Buyurun. Bəli, o qədər gözəl, o qədər həqiqətən belə ruhumuz qidalandı, ruhumuz dincəldi. Çox sağ olun. Tanrı sizləri qorusun. Valla, başqa söz tapıb deyə bilmirəm. Elə bir ki, sanki doğrudan mən başqa bir, həqiqətən başqa bir aləmə düşdüm, başqa bir sehirdəyəm. Çox sağ olun. Yenə də dərin təşəkkürümü bildirirəm. Çox sağ olun. Nə yaxşı ki, sizlər var. Var olun. Sağ olun. Bəli, çox sağ ol, Abbas. Allah səni qorusun. Çox sağ ol. Təşəkkür edirəm. Və əlbəttə ki, dəvətiniz üçün çox böyük zövq aldıq. Düzdür, verilişin vaxtı müəyyən indi anlayırıq, limiti var. Bəli. Çox istərdik bu veriliş bir saat artsın. İnşallah, inşallah yəqin ki, o da olacaq. Və mən hər dəfə deyirəm, çox böyük sevgilə sizi dəvət etdik və sizdən bir xahişim var ki, sonda siz hər zaman dəvətlisiniz. Siz gəlin. Yəni, biz hər zaman sizin yolunuzu gözləyəcəyik. Bu Xəzər axşamının qapısı, bacası sizin üzünüzə açıqdır. Çox sağ olun. Hər zaman dəvətlisiniz, gələ bilərsiniz. Təşəkkür edirəm. Belə, sonda vətən deyəcəyik. Azərbaycan deyəcəyik. Var olsun Azərbaycanımız, vətənimiz, xalqımız. Tanrı sizləri qorusun. Öpürük sizləri, var olasınız. Sevgi ilə qalın. Eşq olsun, dəyərli sənətkarlarımız. Var olun. Sen benimsen, yurdum.
məskənimsən. Anam, doğma vətənimsən. Ayrılar mı könül candan? Ayrılar mı könül candan?